Hamınıza salam dostlar. Bugünləri yeni bir video atmaq istedim sizlərə. Videosuz qalmayasınız deyə. Axırıncı dəfə Hində bit olduğunu demişdim. Yəqin ki elə cücələrin altını zaten dəyişdim. Baxın, otsa səpmişəm ki ayaqlarının altı soyuq olmasın. Baxın dostlar, hər tərəfin otun yığdım. Bit dərmanı səpdim. Yerlər hələ də yaşlı, bit dərmanı səpmişəm. İndi biraz yerlərə səpəcəm, çox az qalıb. Dibin görürsünüz belə. Az qalıb. Buraları da süpürdüm, altın zaten, peynir zaten çıxartdım. Və bit dərmanı səpdim. İndi qalan bit dərmanı burada da var idi. Burada şkafın üstünə də səpdim. İndi nə qədər çatar. Əsas yatdığı yerlər idi. Oraları da süpürmüşəm. Bit dərmanı səpmişəm daha doğrusu. Burada hara çatar. Əsas yerləri etdim. Otları təmizlədim. Sonra nə etdim? Qazların hiyini dəyişmədim çünki demək olar ki tezə dəyişmişəm. Toyuqlar da didərgin düşdü yuvadan. Baxın, biri bura yumurtlayıb. Bu da burada oturub. Burada var mı? Burada bir toyuq var. Yumurtam yiyib. Yaxın bayaqlara qaçdı bayra, sonra tezdən qalb oturdu. Bilmirəm daha yumurtladı yoxsa yox. Toyuq da oturub. 4-5 gündə oturub. Daha yadımda yoxdur. Qazını da bunu biraz bacaq çəkək. Hər yer dağılıb tökülüb neysə. Qazda oturub, burada 4 ədəd yumurta var. Saf yumurta, altında 2 ədəd laq yumurta, fal yumurta var. Baxın, tüklüyüb altı bütün. Oturub bu. Bir ədəd qaz yumurtlasın. Burada da 4 ədəd yumurtadır. Bir ədəd yumurtasın 5 ədəd yumurta edib qoyacağım altına. Çünki yumurta yoxdur. İkinci qazımda kürt oturub. Onu qoyan deyiləm. O həm yaxşı analıq edə bilmir, həm də ki yumurta yoxdur. Bu kənddə də ki yumurta qazı olan adamlar qalmayıb, var idi. Onların qazını it apardı. Nə oldu? Qalmadı. Nənəmin qazı da kürt oturub. Mən aparıb ona yumurta verdim. Yumurta bitdi, sonra oturdu. Keçən ildə belə olmuşdu. Belə bir xasiyyəti var bu qazların. Yumurtladıqdan sonra oturmurlar. Yığılıb qalır əlimdə. Atıram, nə edirəm. Sonra başlayırlar kürt oturmağa. Cücələri də bir setkaya buraxmışam. Hava çox istidir. 30 dərəcəyə kimi gəlib çatıb istilik. Günəş olmasa da çox bürkü hava var. Adamı sıxır, boğur. Cücələr də bayaqları buraxdım. Altlarını təmizləyəcəm deyə. Təmizlədim. İndi videodan sonra bunları salaram. Çünki bunları karobkaya salacağım. Karobkanın içine yığıb. Çünki bunları sürüb salmaq əziyyət olacaq mənə. Girmirlər. Baxın dostlar, bu qara cücə heyraltı qarışıq olandı. Xoruz çıxıb, pipi çox uzanıb və qızarıb. Baxın bu qara. Diğer qara da heyraltıdır. Bunda daha qısadır. Baxın, hani bu. Baxın, bunda daha qısadır, bunda daha uzanıb. Bu da xoruzdur yəqin ki. Baxın dostlar, bunun qanadları və quyruğu uzundur, amma yenə də xoruz çıxıb yəqin ki, dəqiq bilmirəm. Bu 3 dənəsi bu toyuqdur, amma bunun qanadları uzundur. Qanadları uzun olanlar toyuq, qısa olanlar xoruzdur. O tam doğru deyil, %60 belə doğrudur. Ördəklər də böyüyüb artıq. Cücələrin 2 qatıdır, maşallah. Yazmağı da unutmayın. Allah kimin nə malı var, bərəkət versin. Mənimkilərlə bir yerdə
kanala abone olmağı ve videolara like atmağı unutmayın. Kanalın böyüməyi üçün. Cüzələri indi bayra bıraxsam, qaçıb hərəsi bir yerə gedəcək. Bunlar da bir sürüyle gəzmirlər, hərəsi bir tərəfə dağılırlar və birinin dalınca qaçanda diğerlerini qarğa aparır deyə. Biraz da videoda bitirəndən sonra karobka ilə yığacağım yerlerine. Hava birdən-birə isindi. İndi də biraz hava düşüb. Ama yine de istidir. Qorxsaq könə keçmişəm daha doğrusu istəyir deyə. Başqa nə etdim? Başqa da heç nə təmizlik etdim. İnşallah bitlər ölər. İnşallah bitlər ölər. Bir daha da gəlməz. İndi axşam baxacağım. Axşam gəlirlər əsasən. Sabah axşama qədər ölməsələr. Daha bilmirəm nə deyəcəmsə. İnşallah ölər. Çünki hər tərəfin baxın yamyaşdı. Divarları səpmişdim. Divarlar quruyub. Hər yeri yem qabına qədər bir dərmanı səpmişəm ki ölsünlər deyə. Bu videoda qısa olacaq. Toyuq yumurtladı yəqin ki. Baxın dostlar, yumurtlayıb təzə. Bu da yumurtlayıb. Bunun yumurtasının üstüne bakın dostlar. Ağ ləkələr var. Bundan bilirəm ki limonun yumurtasıdır. İndi bu Kürt toyuğun da altındaki yumurtalar. Türkan xorozu, yani boynu tüksüz, boynu yolu xoruzun mindiği toyuqların yumurtasıdır. İnşallah ki boynu yolu cücələr çıxar, yani Türkan cücələri çıxar. İndi baxacaq. Az qalıb 15 gündən çox 16 günlər belə qalıb. Bu günü saymasaq. Suya bunu da aparım. Yuyum, təmizləyim, su gətirib qoyum. Sonra cücələri gətirirəm. Baxım krantda su qutarıb da kəndən suyu alım. Külək də var havada. Bütün hər şeyi yığdığım zibilləri belə külək dağıtıp töküb. Toyuqları da dostlar bırakmışam. Bayırda gəzirlər. Belə bir dərman idi. Adını bilmirəm. Nənəm verib çünki. Axı inəkləri yumaq üçün, çimizdirmək üçün daha doğrusu olan dərmandır. Su qabında hər dəfə belə şotka ilə yuyuram ki daha təmiz olsun. Gördüm ki daha çok batıb. Onda sabunla yuyuram. Bu az batıb. Bunu adi yuyacağım. Dünənlərdə balıq tutmağa getmişdik. Balıq tutmuşam. Evdə balıqlar. Qapıda qoymuşam evdə. Bayırda toyuqlar yeyər deyə. Riskə atmadım. Quşlar belə. Bu gün də gedəcəyik bəlkə balıq tutmağa. Qalsın, yumuşalsın, sonra rahat şotkalayaram. İkinci Kürt oturan qaz baxın. Bu arıq olan oturan qazdır. İndi durdu. O qaz idi. Kürt oturan yeni oturmağa başlayıb. Baxın dostlar, gilaslarımız da artıq güllə açır. Yaz gəldiyi üçün çiyələklər də belə oyanır. Yavaş yavaş. Bakın çiyələklər gül belə açıb. Bakın. Çiyələk gülləridir. Bakın açıb. Burada sarımsak ekmişəm. Bunlara da özlerine gəliblər, yani yaşıllaşıblar indi. Bir sıra kəvər deyirik biz. Soğan və sarımsaq karışığı kimi bir bitkidir. Və bir də qışda belə yaşıl qalan soğan var. Onu gətirib əkəcəm. Var əkdiyimiz var. Amma mən özüm üçün əkəcəm onu.
Sadəcə toyuqlara vermək üçün. Bu qədər. Videonu da burada söndürüm. Cücələri salıb, cücələr qışqırır. Yəqin ki, qorxurlar nədir? Külək tərpətir bütün palatkanı falan. Qorxurlar. Bunları aparıb salam. Baxın, külək hər yeri dağıtıb töküb. Yığdığım zibillər də dağılıb. İndi külək də yanandan sonra bir də bu zibilləri yığ. Açın qapını. Buradan göstərim. Çıxmasınlar. Baxın, açan kimi qaçıb çıxırlar. Çıxırlar. Açmayayım, qaçıb çıxacaqlar. Sonra bunları salmaq ayrı bir dərd. Sonra qarqa aparacaq. Qalacam cücəsiz. Baxın, bu xoruzdur, qəşəng böyüyüb. Yeraltı qarışıqdır. Yeraltılar biraz döyüşkən olur. Ondan biraz xoşum gəlmir. İstəyirəm ki, qardaş olsunlar, bir yerdə böyüyən olsunlar, dalaşmasınlar. Məsələn, iki xoruz saxlayıramsa, məsələn, 2 dənə, 3 dənə, biri toyuğu tutduqda, digəri gəlib qovur, qoymur minməyə. Yumurtalar da mayasız çıxır, boş çıxır, cücələr olmur. Ona görə istəmirəm. Bir xoruz da bu qədər toyuğa çatmır. 15 toyuğa bir xoruz çatmır, ona görə 3 dənə xoruzdur. 3 dənə də çoxdur, 2 dənə lazımdır. Amma heç birinə qıya bilmirəm. Biri yaxşı xoruzdur, biri türkən xoruzudur, biri də ki, əlimə öyrəşik xoruzdur. Ona görə şey edə bilmirəm, ötürə bilmirəm, sata bilmirəm yəni. Yaxşı xoruz dediyim, yəni 40 pipi idi, o birisilər düz pipi idi, yəni balta pipi. Və bəzəkləri daha gözəldir o xoruzun. Sağ olun dostlar, videonu da burada sona çatdırım daha doğrusu. Gələn videolarda görüşmək ümidilə, özünüzə yaxşı baxın.